Salam hörmətli və dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır qəsəbəsində əsas yola yaxın, ipotekiyə yararlı, əla bir dörd otaqlı həyət evini təqdim edirəm. Hörmətli izləyicilərimiz, evin gördüyünüz kimi bax bu formada xarici görünüşü var, çox maraqlı bir paylaşımdır. Ekranlara yaxın oturum, həqiqətən, yəni çünki bu qiymətdə bu formalı, gözəl bir həyət evi çox nadir hallarda olur. Gördüyünüz kimi yəni, bu formada xarici görünüşü var. Bu formada həyətan sahəsidir. Qeyd elədim ki, ev əşyalıdır, ipotekiyə yararlıdır. Burada həyətdə kiçik əl damıdır. Su çəndi kombi yeri qoyulub. Bax burda e, konteyneri var. Bax gördüyünüz kimi bu formada xarici görünüşü var. Daxil olub evin içini də daha yaxından təqdim edəcəm. Evin mərtəbələr arası monolit betondur. Əşyalı satılır. Çox əyəla və zövqlü təmir olunmuş bir evlərdən biridir. Daxil olub evin birinci mərtəbəsinə. Gördüyünüz kimi baxın, burada birinci mərtəbənin belə bir girişi var. İkinci mərtəbəyə qalxan pilləkənlərdir. Döşəmə bax bu hissə ümumilikdə isti poldur. Bu da ondan irəli gəlir ki, birinci mərtəbə monolit betondur. Burada birinci mərtəbədə evin bu formada belə bir gözəl e, qonaq otağı var. Gördüyünüz kimi çox geniş, işıqlı bir qonaq otağıdır, hörmətli izləyicilərimiz. Gördüyünüz bax bu bütün əşyalar da evin içində olacaq. Qeyd edim ki, ev nağd satılır. Yəni ipoteka yaralıdı. İpoteka dedikdə yəni siz daxil keçin nəzərdə tutmayın. Bankla ipotekası hazır olan şəxslər bu evi ipoteka ilə əldə edə bilər. Gördüyünüz kimi baxın burada belə bir mətbəxidir. Mətbəx memiri də yenidir. Bütün gördüyünüz avadanlıqlar evin içərisində qalacaq. Bax bu isə istipoldu. İstipol olduğuna görə də burada kombi qoyulmuyor. Burada televizor yeridir. 1-ci mərtəbədə sizə hamam otağını göstərim. Bax, bu formada belə bir ham otağıdır, tam təmirli, əla şəkillərdir. Yəni hazır evdir. Burada pəkanların altında kladovkaçısıdır. Pəkanlar qoza ağacından hazırlanıb, pəkanların alt səsi betondur. Gördüyünüz kimi bax belə bir ölçüyə sahib olan bir evdir. Həqiqətən çox maraqlı və səliqəli təmirə malik olan bir evdir. İkinci mərtəbədə 3 yataq otağıdır. Ümumilikdə bax gördüyünüz kimi gözəl ev. 4 otaqdan ibarətdir. Birinci növbədə mən sizə bax belə bir yataq otağını göstərim. Gördüyünüz kimi baxın, belə bir geniş yataq otağıdır. Bütün əşyalar da qalır içində, yəni götürülməyəcək. Burda bax belə bir balkondur. Və qeyd edim ki, magistrala çox yaxın bir ərazidədir. Qiyməti 110.000 manata deyilir. Real alacağıq, qiymət də endirib olunacaq. İkinci mərtəbədə baxın belə bir hamam otağıdır. Tam təmirli, əla bir heyət evidir. Və baxın burda da belə bir növbəti yataq otağı var. Hörmətli izləyicilərimiz, videonu izləyərkən kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Kanalımıza abunə olun ki, satışa çıxan ilk yeni evlərlə birinci olaraq siz tanış olasınız. Deməli, ikinci mərtəbədə də sonuncu yataq otağı da baxın burda bu formada gördüyünüz kimi, imlakda təkrar qeyd edirəm ki, 4 otaqdan ibarət olan bu gözəl evin qiyməti 110 min manata deyilir. Real alıcıya qiymətdə endirim olunacaq. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın.